yaşadığı evi baxış keçirilən zaman evinin pol hissəsinin altında gizlətdiyi bir ədəd odlu silaha bənzər predmet, onun komplekt hissələri aşağı edilərək tərəfimizdən götürülür. Xaçmaz rayon polis şöbəsi əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz odlu silah və döyüş sursatı saxlamaqda şübhəli bilinən şəxs saxlanılıb. Bu rayon sakini Namiq Əliyevdir. Onun yaşadığı evə baxış keçirilən zaman oradan bir ədəd AK-74 markalı avtomat, bir ədəd sandıqca və 30 ədəd patron aşkar edilərək götürülüb. İlkin dindirilmə zamanı Namiq Əliyev silah və patronları meşəli ərazidən tapdığını bildirib. Hardan tapmışsan? Qaçaq idim mən. Dərəsindən gələndə polislər üstlədi onu post patrol. Girdim meşə tərəfi, ağaclılar tərəfi. Hələ nə qədər yalnız 2 kilometr elə qırağın yolunu getirdim. Oradan tapdım. Oradan nə qədər saxlayırsan? Çoxdan saxlayırsan özündə? Bələ, çoxdan saxlayıram. Belə yetim var idi vermiş. Sadəcə ilə axtarışlıyım deyənə. Qorxdum ki, yəni axtarışlıyım. Nə qədər gətirdim, dedim, problem var. Ona görə. Hazırda faktla bağlı Xaçmaz rayon polis şöbəsində cinayət işi açılıb, istintaq davam etdirilir.